Video-muzu bəyənsəniz, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiz. Bəyəndiyiniz videolarınıza şərhlərinizi yazın. Qafqaz TV, gör, gəz, tanı. Salam. Əziz tələbələr, yenə də sizlə görüşdüyümüzə çox şadıq və ə, ötən dərsimizdə Azərbaycan dilinin tədrisi metodikası fənnindən metod anlayışı, metodlar haqqında ümumi fikirləri təqdim etmişdik sizə. Bu gün isə söhbətimizi davam elətdiririk və metodların ə, növləri haqqında sizə məlumatlar çatdırmağa çalışacağıq. Buyurun, bu şəkildə bir baxsaz, bir rəngarəngkörlük görürsünüz. Müxtəlif Çə, çiçəklərin müxtəlif rəngdə olduğunu, müxtəlif növlü olduğunu görürsüz. Və sual ola bilər ki, bugünkü mühazirəmizlə əlaqəsi nədir? Bəli, sən demə, metodlar da bu çiçəklər kimi, eee, rəng-rəng ola bilərmiş. Bəli. Deməli, bugünkü mövzumuz metodların xüsusiyyətləri, ayrı-ayrı -ayr metodlar haqqındadır və istiqamətləndirici suallar var və eee, mühazədə öz həllini tapacaq. Metodların təsnifatında nəyə görə aparılır? Ənənəvi metodlar var, interaktiv metodlar var. Və ənənəvi metodlar mənim niyə öyrənirik axı biz interaktiv dərs keçirik. Bunun səbəbləri haqqında belə zəət verəcək. Və interaktiv metodlar hansılardı? Bu gün onlar haqqında adə, növbəti dərsdə danışacağıq. Amma bu gün daha çox ənəvi, ənənəvi ənənəvi dərslərdə istifadə olunan metodlardan danışacağıq və s. Və metodların təsnifi haqqında fikirlərlə tanış olaq. Deməli, Beşir Rəhmədov, bildiyimiz kimi, biz tez-tez bu ə, alimimizin adını çəkirik. Bu sahədə böyük ə, tədqiqatlar olan bir alimdir. Baxın, Beşir Rəhmədov nə deyir? Təlim metodları və onların sırasında evrestik musahibənin yeri məqaləsində xüsusilə evrestik musahibə üsul metodunu ön plana çıxarır, onu qabartır. Yaxud ki, ə, bu həmin ə, məqalədə ə, metodları fəal və qeyri-fəal deyə iki yerə ayırır. Ötən mühazirəmizdə yadınızdadırsa, biz onu üç yerə ayırmışıq. Passiv, aktiv və interaktiv. Və e, sonrakı məqaləsində isə təlimdə tədqiqat metodlarının istifadəli adlı yazısında isə həmin alim artıq metodları başqa cür bölür. Söz metodları, əyani metodlar, praktik metodlar adlı ilə yeni bir bölmə ilə təqdim edir. Yenə də görkəmli addımlarımızdan professor Əzefəndzadə də Azərbaycan dil təhriminin metodları və onların təsnifləndirilməsi haqqında məqaləsində deməli 4 ünsürə görə, 4 cəhətə görə metodların təsnifatını aparır. Və, eee, məsələn, Əzefəndzadəyə görə metodlar aşağıdakı qruplara bölünür. İzahlı illüstrativ metod, reproduktiv metod, evristik müsahibə və problemin şərh metodu, tədqiqatçılıq metodu. Və bunların hər biri haqqında bir ümumi mənzərə əratmağa çalışacaq. Yenə də tövsiyəm odur ki, həmin göstərilən mənbələr əsasında bu metodların, qruplar haqqında, bu metodların üstünlükləri haqqında daha geniş məlumat ala bilərsiniz, araşdırma apara bilərsiniz. Amma ilkin məlumatları sizə təqdim edirik. Məsələn, izahlı illüstrativ metod Bu daha çox müəllimin sözü və əyanilik üzrə əyərlikdən istifadə etməklə biləyin şagirdə çatırılmasını nəzərdə tutur. Siz yəqin ki bundan tanışsınız. Yəni ənənəvi dərslərdə çox geniş istifadə olunan metodlardır. Mənim metodudur bu. Amma refraktiv metodda isə müəllimin izahını başa düşmək, dərk etmək üçün müşahidələr aparmağa, fakt və hadisələri təhlil etməyə Təfəkkür əməliyyatlarını yerinə yetirməyə xidmət göstərən bir metoddur. Bu biraz fərqlidir. Reproduktiv, yəni yenidən istehsal etmək, yenidən ortaya çıxarmaq mənasındadır. Şagird müəllimin dediklərini dərk etməyə, özünün beyininin süzgəcindən keçirməyə cəhd etməlidir. Bu metodlar tətbiq olunanda. Növbəti metod evrəstik müsahibə metodu və ya problemin situasiya metodu. Bu şagirdin fəallığı əsasında bilimin mənimsedilməsinə yönələn metodlardır. Burada şagirdin fəallığı ön plana keçir və növbəti tədqiqatçılıq metodu isə müstəqil axtarışlar yolu ilə şagirdin müəyyən biliklərə əldə etməsinə əsaslanan metodlardır. Yəni bunlar ümumi metodların adlarıdır, metod qruplarının adlarıdır. Və bunu biz cədvəl şəklində də təqdim etmişik. Bəli, izahlı istiratiz metod, reproduktiv metod, evristik müsahibə və problemin şərhi metodu, tədqiqatçılıq metodu. Bu Əzizəfəndzadənin bölüşüdür, metodlar haqqında bölyüm. Bəs e, müasir e, dövrdə e, bilirsiniz ki, həm ənənəvi e, dərslər olur, e, həm e, interaktiv dərslər keçilir. Amma son zamanlar bilirsiniz ki, 10 ildən artıq ki, artıq, deməli, Cruy Club-dan dərslər keçilir. Amma biz ilkin olaraq ən ənəvi dərslərdə istifadə olunan metodlarla tanış olacağıq. Və yenə də niyəsinin cavabını deyəcəm. Biz keçmişimizi bilmədik. Keçmiş e, pedaqoji fikirlərlə tanış olmalıyıq ki, onun üzərində yeni fikirləri e, ortaya çıxaraq və ya onlardan istifadə edək. Ən ana dərslərdə istifadə olunan metodlar aşağıdakılardır. Mələmin şərhi və yaxud da sözü, müşahidə, investiq müsahibə və problemli tədrid, müqayisə, induksiya, deduksiya, analiz və sintez, suallar, sinifdən kənar, sinifdən kənar mütaləə və müşahidənin təşkili, lingvistik təhlil və s. Yəni və s. niyə görə deyirəm? Aslında bu, eee, metodlar çoxdur. Biz daha çox istifadə olunan, yəni ənənəvi olaraq daha ə, çox, eee, tətbiq olunan metodların adlarını çəkdik və bunların bəziləri haqqında yenə də sizə məlumat verməyə çalışacağam. Metodlar və üsullar bu şəkildə də təqdim olmaq, eşitmək olar. Bəli, bu axıları dediyimiz məsellər, mənim niyə bunu belə təqdim edirsiniz? Bəli, siz deməli, eee, sabahın müəllimisiniz dərsliytdə olan ə, söz şəklində, cümlə şəklində verilmiş fikirləri sxemləşdirməyi, cədvəlləşdirməyi bacarmalısınız və onların bir nümunəsini də mən sizə təqdim etməyə çalışıram ki, siz də bunu gələcəkdə tətbiq edəsiniz. Ən çox istifadə edilən metodlar: müəllimin sözü, müşahidə, evriistik müsahibə və s. Bu xallar dediyimiz məsələlər. İndi bunların bəzilərini izahını verək. Deməli, müəllimin sözü, Bilirsiz ki, ənənəvi dərslərdə müəllim aparıcı idi. Müəllim mərkəzdə dururdu və ə, bilik mənbəyi kimi xidmət edirdi. Şagirdlər isə o biliyi ondan mənimsəməyə ə, hazır hə olmalı idilər və ondan o biliyi mənimsəydilər. Amma interaktiv dərslərdə bilirsiz ki, müəllim ikinci plana keçir, şagird ön plana keçir. Müəllimin işinin adı bələdçilikdir. Amma bu o demək deyil ki, müəllim tamamilə ədəmədi kənarda qalmalıydı. Sözsüz ki yeri gəldikdə yenə də müəllimin sözü, müəllimin şərhinə ehtiyac olacaq. Düzdür, bəzi alimlər, bəzi tədqiqatçılar bu müəllimin sözünün əhmiyyətini çox aşağı salırlar, heçə endirirlər. Amma bu da düz deyil. Çünki müəllim iştiraki olmadan şagird o bilikləri tam mənimsəyə bilməz və interaktiv təlimdə də müəllimə beləçilik funksiyası ayrılıb. Və e, bu müəllimin sözü, amma əvvəlki kimi e, geniş olmamalıdır, yorucu olmamalıdır. Şagirdin müstəqil düşünmək e, istiqamətində şagirdə mane olmamaq şərtiylə müəllim öz sözündən e, istifadə etməlidir. Növbəti e, amma bu müəllim sözü varsa, sözü ki, onun nitqinə də müəyyən tələblər var. Məalim bir nümunədir. Davranışı ilə, hərəkəti ilə, nitqi ilə, düşüncəsi ilə şagird üçün bir etologdur. Bəzən daha çox o müəlliminə güvənir, müəlliminə inanır. Bu mənada da müəllimin nitqinə müəyyən tələblər verilir ki, gəlin o tələblərlə tanış olaq. Bu tələbləri mən cədvəl şəklində sizə təqdim edəcəm. 1. Elmlilik. Müəllimin nitqində Elmlik ön planda olmalıdır. Çünki müəllim şagird üçün, şagird üçün bilik və e, savad meyarıdır. Mənim müəllimim bildirdir. Başqasının dediyi sözə yox, müəlliminin dediyi sözə inanır. Bu birisinizə görədir. Çünki o müəlliminin bu sahəni çox gözəl bildiyinə inanır. Ona görə müəllimin nitqində elmlik prinsipi özünü göstərməlidir. İkincisi Forma və məzmun gözəlliyi, forma və məzmunun bir-birinə uyğun olması. Onu gözləməlidir, müəllim. Məəminin nitkində buna da diqqət edilməlidir. Məntiqilik, sistemlilik, ardıcıllıq nümunəsi olmalıdır məəminin nitki. Məntiqilik, ardıcıllıq, bu çox mühümdür, sistemlilik. Və dördüncüsü, çıxarılan hökm, sübut nəticələrdə aydınlıq və dəqiqlik. Yaduzə sə ötən dərslər dil təlimi qanunlarından danışırdıq. Dillə təfəkkürün vəhdəti və fərqinin nəzərə alınması qanunu vardı, bilisiniz. Məəllimin nitqi, dəqiq fəm, çıxardığı nəticələr aydın və dəqiq olmalıdı. Şagirdin beyinində sual işarələri olmamalıdı. O mənaada məəllimin nitqi çox mühümdür. Və Peşinçi ədəbi tələffüz normalarına əməl etməlidir. Bəli, əslində orta məktəblərdə Azərbaycan dili tədrisinin məqsədlərindən biri şagirdlərə öz fikirlərini aydın, dəqiq, səlis ifadə etmək bacarıqları tərbiyə etməkdir. Əgər müəllim özü bu tələblərə əməl etmirsə, aydın, səlis, gözəl ifadəli danışmırsa, şagirdən bunu tələb etmək haqı yox. Bu müəllimin nitqinə verilən tələblər idi. Deməli, ikinci metod,ənənəvi dərslərdə istifadə olunan ikinci metod müşahidə metodudur. Müşahidə sözünün kökün birincisi şahid sözüyləndir. Yəni izləmək, yəni e, öz özü öz, öz gözü ilə görmək mənasındadır. E, Semantikə baxımından söz budur. Bəli. Deməli, bu iki cür ola bilər. Bilirsiniz ki, müşahidə metodu həm Elmi tədqiqat metodudur. Alimlər məsalan göy cisimlərini müşahidə edirlər, onların hərəkətlərinə baxırlar, onları araşdırırlar və müəyyən nəticəyə gəlirlər. Bu müşahidə metodu həm də təəllüm tədqiqat metodu ola bilər. Yəni təəllümdə istifadə olunan metod ola bilər və nəəlin öz şagirdlərini müşahidə etmək Onların qüsurlarını, uğurlarını ortaya çıxarmaq üçün bu metoddan istifadə etməlidir. Hətta interaktiv, eee, dərslər üçün müəllimdə ayrıca bir dəftər var ki, şagirdin inkişaf səviyyəsini müntəzəm olaraq qeyd eləsin. Yəni müəllim bu metodu, müşahidə metodunu bilməlidir ki, şagirdini, onun inkişafını, geri qalmasının səbəblərini müşahidə edib ortaya çıxara bilsin və onu aradan qaldırmaq üçün tədbirlər arzulaya bilsin. Və digər tərəfdən də bu eyni zamanda da şagirdə də bu keyfiyyəti aşılamaq lazımdır ki, şagird e, müəllimin təklif etdiyi nümunələr əsasında oxşarlıqları, fərqlikləri, fərqli fərqlilikləri ortaya çıxarabilsin, onlarda bir yeni keyfiyyəti, keyfiyyəti kəşf eləyə bilsin. Bu müşahidənin bu cür üstünlükləri var. Bu metodun bu cür üstünlükləri var. Bir də ki, evrislik müsahibə və problemi təhlim. Siz bilirsiniz ki, buna Sokrat üsulu da deyillər. Bəyəqodaki Sokrat dialoqu da deyillər. Yəni uşağa birbaşa məlumata hazır vermək yox. Onu düşünməyə sövq etmək, özünü nə deməli, nəticəyə doğru onu aparmaq üçün e, köməkçi suallar vermək üsuludur ki, bu dialoq vasitəsilə yeni biliyə doğru şagirdə aparmaq lazımdır. Bu sözsüz ki, təkcə ənənəvi təlimdə deyil, e, interaktiv dərslərdə də, yəni müasir təlimdə də bu metoddan istifadə olunur. Və e, növbəti Bu gəncə, fikir verdisə, biz də maraqlı etmək üçün, baxın, tərəzi qoyulub burada. Müxtəlif ölçülü, müqayisə üçün, baxın, müqayisə sözünü sizə təqdim etmək üçün mənim belə islollardan, kiçik ələtlərdən istifadə edir. Yenə də niyəsini soruşa bilərsiniz. Təkrarlayiram. Dərsi maraqlı etmək lazımdır. Məni cəlb et, mən öyrənin. Ötən dərslərimizdə bu fikri yəqin ki, eşitmisiniz. Mən də sizə praktik olaraq orta məktəbdə dərsini necə maraqlı etmək üçün hangi, hansı aktivlikləri etmək yollarını verməyə çalışıram. Nə qədər uğurlu olduğunu deyə bilmərəm, amma cəhd edirəm. Bu mənada baxın, tərəzi var burada, müxtəlif ölçülü fiqurlar var burada. Yəni bu müqayisənin qiyaslamaq sözündən də Ərəb mənşəli sözdür, müqayisə etmək mənasında. Yaxşı, mənim bu da uşaqlara nəyi öyrədə bilər? Bəli, uşaqlarla bu metodla işləyəndə, eee, iki obyekti müqayisə etmək, onların oxşar və fərqli cəhətlərini orta, ortaya çıxarmaq və bundan bir başqa bir nəticəyə gəlmək vərdişləri tərbiyə edə bilər. Bu mənada müəllim bu metodla da tanış olmalıdır. Təkçi tanış olmağı yox. Eyni zamanda da dərslərində bunu ustalıqla tətbiq etməyi bacarmalıdır. Onda onun təhsil nəticələri də, tərbiyə nəticələri də yüksək olacaq. Növbəti, eee, nədir? Müqayisədə müəyyən şərtlər də var. Bu müqayisə metodunu tətbiq edəyansam, müəyyən şərtlər də var ki, gənc müəllimə, istərsə -istə təcrübəli müəllimə bu e, faydalı ola bilər. Hansılardır bu tələblər? 1. Keçmiş biliklə yeni biləyin oxşar və fərqli cəhətlərinə diqqəti yönəltmək Bu e, say, öten e, dersimizde demiştik. Prinsiplerden biri de varislik prinsipinden biri. Değil ki Keşmiş mövzunun yeni mevzu için zemin esas olması. Nöbeti prinsip beleydi. Yeni mevzunun, keçmiş mövzunu tamamlaması. Bakın. O biri keşmiş mevzumuzla bu mevzumuzu necə alaqalandırmak olar? Demek bunlar ikisi birbirini tamamlayır. Demek Keçmiş biliklə yeni biləyin oxşar və fərqli cəhətlərini e, nəzərdə saxlamaq lazımdır. Sonra məni bu zaman, müqayisə zamanı şagirdlərin idraki fəallığını təmin etmək. Məəllimin özü ortada daha çox görünməməlidir. Uşaqları sövq etməlidir ki, o fərqli və oxşar cəhətləri şagirdlər özləri axtarıb tapsınlar. Yəni idraki cəhətdən fəal olsunlar. Növbəti tələb: Praktik bacarıq və vərdişlərin uyğunluğu, harmoniyası. Yəni e, təkcə nəzəri birliklər yox, praktik olaraq onları tətbiq etmək bacarıqları da olsun. Və e, gələcəkdə müqahisə üçün predmetlər seçmək bacarıqları və s. Yəni də bu məlumatları siz özünüz tamamlaya bilərsiniz. İnduksiya və deduksiya. Növbətil metod. Analiz ən metodlarda istifadə olunan, mədəniyyət dərslərində istifadə olunan metodlardan biri induksiya və deduksiyadır. İnduksiya ayrı ayrı faktlardan, hadisələrdən çıxış edərək ümumi nəticəyə gəlmək. Yəni e, hissələrdən ümumi nəticəyə gəlmək. Məsələn, bir nümunə desək, e, kitab əşyanın adını bildirir, dəftər əşyanın adını bildirir, qələm əşyanın adını bildirir. Hə, ad bildirənlərə bir ad verək, gəl isim adı verək. İnduksiya budur. Yəni hissələrdən ümumiyə gəlmək. Deduksiya isə bunun əksinə. Qayda verilir. Qayda verilir. Ondan deməli misallara gedilir. Yəni bunu qısaça izah etsək, qaydalardan misallara. Baxın burada qısa bir vasitə ilə desək, bucbur başa düşmək yollar deduksiyanın. Müəllim bunlardan istifadə etməyi və bu zaman mövzunu, uşaqların səviyyəsini, şəraiti e, nəzərə almaqla bu üsullardan uyğun gələnini tətbiq etməyi, seçməyi bacarmalıdır. Nöbəti, eee, analiz və sintez. Analiz hissələrə ayırmaq, təhlil deməkdir onun ikinci addım. Yenə də dil dərs olduğu üçün, eee, bir neçə, eee, nümunəyə də e, müraciət edək. Məsələn, tutaq ki, e, sözün tərkibinə görə təhlili mövzusudur. Onu analiz, sözü hissələrə ayıracasınız. Əkinçilər k üstəgəl in üstəgəl 2 üstəgəl lər vəsait üstəgəl in. Bu analiz deməkdir, hissələrə ayırmaq deməkdir. Bir sadə nümunə dedim. Amma sintezi isə, tərkibi isə bunun əksidir. Hissələri birləşdirmək yoludur. Mən yəni müəllim bu e, metodları bilməklə İstərilən bir mövzuda uyğun gələn yerdə analiz və sintez metodlarından istifadə etməklə və şagirdləri bu işə gəlb etməklə şagirdlərin özünün e, bunu həyata keçirməsi yolu ilə e, istəyinə nail ola bilər. Yəni daha yaxşı e, təhsil nəticələrinə nail ola bilər. Baxın, e, həmin analiz və sintezi yenə də vermək üçün burada müxtəlif ə şəkillərdən istifadə olunub. Biri, yəni analiz, parçalamaq, maddələri parçalamaq yaxud da tərsinə birləşdirmək, sintezi anlayışına, analiz və sintez anlayışlarını başa salmaq üçün bu şəkillərdən istifadə olunur. Son növbəti metod, suallar metodu. Yəni sual əslində ə, çox maraqlı bir metoddur. Əgər şagird bir şey haqqında sual qura bilirsə Yaxud da anlamadığı bir şey haqqında suallar verə bilirsətdim, həllə düşünür. Deməli onun bir e, maraqlandır mısınız? Deməli onun e, nəcə e, qıcıqlandır mısınız və o biliyə doğru gedəcək. Bu mənada suallar da bir metoddur. Mənim də bunu nəzərdə saxlamaalıdır və buna vaxtaşkar əməl etməlidir. Və e, xüsusilə interaktiv dərslərdə də bilirsiniz, e, deməli motivasiya mərhələsi Tədqiqat sualının ortaya çıxması ilə, müəyyənləşdirilməsi, müəyyənləşdirilməsi ilə yekunlaşır. Tədqiqat sualı əgər gözəl təqdim olunarsa, yəni ortaya çıxarlarsa və tədqiqat apararlarsa, şagird daha yaxşı o bilikləri daha yaxşı mənimsiyər və nəticə daha yaxşı olar. Bu mənada suallar metodunda da müəllim diqqətli olmalıdır və öz işində vaxtaşırı bundan istifadə etməlidir. Və sualların özlərinin də növləri var. Analitik suallar. Bir də ki, deməli, e, analitik suallar, bir də e, sintetik suallar. Analitik və sintetik suallar. Yəni analitika və sintetika, analiz və sintez sözləri isə bir az tanış oldu. Analitik, yəni parçalama, qırdalamaq mənasındadır. Baxın, analitik analitik sualların özünün nüvəyi var. Vicari sual. Yəni cavabı özündə olan əslində belə bir şey. Birbaşa analitik alternativ sual, köməkçi suallar. Sizə suallar bu günkü dərslərdə müəllimin bələdçilik e, bələdçi rolunda çıxış edir və müəllim e, köməkçi suallardan istifadə etməyi bacarmalıdır. Əgər şagird məyənerdə ilişirsə tədqiqatı apara bilmirsə, fikrini davam etdirə bilmirsə, bu zaman müəllim işə qoşulur və köməkçi suallarla onu yönləndirir. Ona beləçəli gedərək məqsədə doğru aparır. Bu müəllimin ustalığıdır. O mənada da usta mərim olmaq üçün bu metodları yerəyək, müəllim özü gözəl bilsin və gözəl tətbiq edə bilsin. Və sual-var metodunu belə şərti işarələrlə Bakın, yani suallar metodu imiş. Şəkil sual şəkillərdə bunu tamamlayır. Növbəti metod, ənənəvi dərslərdə istifadə olunan sinifdən kənar mütaliə və müşahidələrin təşkili. Bədir. E, biz təhsil işini yalnız sinifdə görməməliyik. Bakın biz bu gün elə bir mühitdə yaşayırıq ki, elə bir dövr gəlib çıxıb ki, biz bu gün evdə oturmaq məcburiyyətində qalmışıq. Amma evdə oturmaq fəaliyyətsiz qalmaq demək deyil. Əgər biz şagirdlərə sinifdən kənar və məktəbdən kənar tədbirləri vaxtında düzgün aparmışıqsa, onların sinifdən kənar işlərinə düzgün nəzarət etmişiksə, bu gün distant təhsil zamanı şagirdlərimiz çətinlik çək ömürdür. Çünki artıq bunlar müəllimin nəzarətində ə, evdə də işləyiblər. Bu mənada baxın, bu metod bu günlərdə bəlkə bir az da aktivləşib. Bəli, ə, sinifdən kənar mütaliə və e, deməli müşahidələrin təşkili çox mühümdür. Eee sinibtan xarici oxunun təşkili ilə əlavə tapşırıqlar verməklə, əlavə təqdimatlar hazırlamağı tapşırmaqla e, müəllim şagirdlərin aktivliyini təmin edə bilər və bu da bir metoddur. Yəni şagird evdə olsa belə hiss edir ki Mənim bunun işinə nəzarət edir. Mənim bundan bunu soruşacaq. Deməli bu da bir metoddur ki, mənim bundan nəzərə xəxamlıdır. Goy çay içəkə, qabağında kitab olsun. Goy də məni yoldaşları ilə birlikdə otursun evdə, bir müəyyən məsafəyə qardaş-bacıları ilə bugünkü şəraitdə müzakirə eləsinlər və e, bu da sinifdən kənar, e, sinifdən kənar mütalə və müşahidənin təşkilli metodunun yaxşı bir nəticə verəcəyini ə göstərir. Növbəti e, metod lingvistik təhlil metodu. Lingvistika bilirsiniz dilçiliyin bir sahəsidir və bu da e, lingvistik təhlil də bir metod kimi dil dərslərində geniş istifadə ola bilər. Və lingvistik təhlil e, nəzəri biliklərin şagirdin yaxud ki, yəni tələbələrin nöqteyi-nəzərindən yaraşsaq tələbənin peyninə daha yaxşı oturmasını təmin edir. Siz sabahın müəllimi kimi sözsüz ki, şagirdlərinizə e, deməli, e, bəzi nəzəri məlumatları daha yaxşı çatdırmaq üçün lingvistik təhlil metodundan da istifadə etməlisiniz. Bəs nədir lingvistik, lingvistik təhlil metodu? Gəlin onunla baxaq, ona da bir baxaq, araşdıraq. Lingvistik təhlilin özünün növləri var. Və sizə bir az tanışdır. Niyə? Çünki dilçiliyin şöbələri, yəni bilirsiniz, Ve buna göre lingvistik tahlilin, fonetik tahlil, leksik tahlil, gramatik tahlil növleri var. Ama fonetik tahlilin özünün növleri var. Ki eşitse? Fonetik tahlilin yazılı ve şifahi, tam ve natamam. Sonra gramatik tahlilin özünün morfoloji tahlil ve sintaktik tahlil kimi növleri var ve leksik tahlilin növleri hakkında danışma olar. Ama onu siz okuyarsınız. O da size ev tapşırığı olsun. Yani bu meselelerde araştırmak size ait olsun. Ya şu fonetik tahlil Bəli, fənanetik təhsil haqqında mən çox danışmayacağam. Çünki siz artıq təcrübəniz var. Mənim olmaq üçün mənim fikrincə çox mühüm olan 3 tələb var. 1. sevgi, peşəyə sevgi, qarşıda oturan şagirdə olan sevgi. İkincisi bilik, üçüncüsü metodiki hazırlıq. Mən inanıram ki, sizdə o 1-ci tələb var. Siz bu peşənni sevərək seçmisiniz. Nə gələcəkdə də qarşınızdakı şagirdlərə sevgiylə yanaşacaqsınız, hörmətlə yanaşacaqsınız. İkincisi, bilik. Mən inanıram ki, sizi tanıyıram. Yəni bir deyimiz, nəzəri biliklərimiz kifayət qədər var. İndi üçüncü maddəsi var ki, metodika hazırlığı. İndi metodika hazırlığı da çalışırıq ki, sizə bir çatdıraq. Amma mən inanıram ki, sizdə metodika hazırlığınız da yüksək səviyyədə olacaq. Onda sizdən yaxşı nəticə çıxacaq və bu mənada bu məsələlər haqqında mən danışmaq istəmirəm çünki bilirsiniz fonetik təhlil nə demə idi. Yaxşı. Deməli mən yenə də həmin o cədvəli başqa cür təqdim etməyə çalışdım. Bəli fonetik təhlil yazılı və şifahi, tan və yarımçıq, leksik təhlil, qrammatik təhlil və bir də məruf şey sintaktik təhlil bir e, epizodu sizə çatdıracağam. Sintaktik təhlil necə ola bilər? Şərtin şarələrlə təhlil. Siz bilirsiniz ki ə cümlələrin sintaktik təhlilində şərti şərhlərdən bir düz xətt mübtədaanı, iki düz xətt xəbəri və s. bu şərti işarələrlə təhlil nə demək olduğunu siz bilirsiniz. Sonra cədvəl üzrə təhlil və şablon yaxud proqramlaşdırılmış kartıq çıxartmaların vasitəsilə təhlillər apara bilərsiniz. Mən bunları yenə də sizə geniş izah edə bilərəm, lakin məqsədim budur ki, onları siz bu və ya digər şəkildə o bir fənlərdən öyrənmisiniz. Məansər Azərbaycan dili fənnindən və ya başqa fənlərdən, İngiliscə təhlil dərsləri keçmisiz, ayrıca bir e, dərs keçmisiz. Bunlardan bilirsiniz, mən amma metodika cəhətdən ümumi istiqaməti verirəm, qalanları siz özünüz də tamamlaya bilərsiniz. Və, eee, tapşırıqlar. Məhzada öyrəndiklərinizi göstərilən mənbələr əsasında genişləndirmək, şifahi təqdimatlar hazırlamaq, testlər hazırlamaq. Maraqlı bir dənə də tapşırıq var burada. Məhzirədəki mənası, mənasını bilmədiyimiz sözlərin, bilmədiyiniz sözlərin izahını lüğətlərdən tapıb təqdimat hazırlamaq. Ötən məhzirələrin birində e, yoldaşlarınızdan birinə tapşırılmışdım, yadınızdadırsa, 15 dənə sözün leksik mənasını götür, gəldi sizə təqdim elədi, izah elədi, çox gözəl bir təqdimat alındı. Deməli sabah siz orta məktəbdə olanda, dərsliyəndə şagirdlərinizə bu tapşırığı verəcəksiniz. İndə əziyyət çəkin, bu tapşırığı da siz e, seminar tapşırığı kimi yerinə yetirin. Resurslar göstərilir, resurslarımızdır və bir daha da maraqlı sualla mühazirəmizi yekunlaşdıraq. Yadınızda sordu, mütaliyədən getdi söhbət, yəni kitab oxumaqdan getdi söhbət. Bu gün biz Əjdodturmuşov bu koronavirusla bağlı darıxırsınız bəziləriniz, bəziləriniz iştah atmırsınız, amma elə deyil. Baxın, mütaliə etmək lazımdır. Bəlkə bu bir şans ki, biliklərimizi artıraq, yeni bir şəraitdə, yeni vəziyyətdə özümüz üçün bir yeni məşğuliyyət tapaq. Baxın, bu çox maraqlı bir sualdır. Bu suala cavabı gələn ə, dərslərimizdə soruşacağam. Gündə neçə saat mütaliə ilə məşğul olursan, sabahın nə əlmini? Sən sabahın mərəmisən. Sən bu gün oxumursansə, deməli sabah da alaqlacaqsan. Və ə, sizə uğurlar arzu edirəm. Evdə qalın, lakin fəalətsiz qalmayın, sağlam olun, gələ görsəniz. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarınıza şərhlərinizi yazın. Gavkast TV gor gaz tanir